Böyle. Sonra son müsbət dəyişəcəyini zənn etmirəm. Yəni generalova görə dəyişib ki, Putin, çünki uğursuzluqların sayı artıb. Ukrayna ordusu əks həmlələr həyata keçirir, əks hücumlar həyata keçirir, uğurların sayı artır. Kırım körpüsü patladı. Putin öz imidini ne desə bərpa etməlidir. Və vəziyyətdən çıxış yolu da cəmiyyətə göstərməlidir ki, güya dönüş yarada bilərlər. Ona görə bu komandanı ora təyin etdi. Amma inanmıram, yəni bu komandan tək başına nə edə bilər ki? Bu saat Rusiya qarşı tək Ukrayna savaşmır ki, koalisiya savaşır. Rusiyaya karşı Ukrayna arasında Amerika var, Böyük Britaniya var, diğer Avropa ülkeleri var ki, Ukraynanın silahlı ruhsatla təsir. İndi əsas məsələ odur ki, Amerika raketlerden müdafiə sistemi verməlidir Ukraynaya. Yəni bir general nə edə bilər? O kadar general göndərdilər Putin təyin. Birini göndərdi, geri çağırdı, üçünü göndərdi, beşini geri çağırdı. Yəni biri nə qədər, hətta Zhukov olsa belə, tək başına o taşı. Qələbə çalmaz problem. Amma ayrı proses baş verə bilər ki, bu qəddar əmirlər verə bilər. Bombalanma, bəs gördünüz də şəhərləri necə bombaladılar. İnsanlar, mülki insanlar həlak oldu. Ya, bu müharibədə qəddarlıq arta bilər mənə, ikilərin sayı arta bilər. Amma inanmıram ki, bu general müharibədə Rusiyanın xeyrinə ciddi bir dönüş yarada bilsin.